Erdoğan Elon Musk'la görüştü. Foto: Türkiye Prezidenti Recep Tayyip Erdoğan Qatar'da Amerikalı milyarder Elon Musk'la görüşüb. Qafqazinfo haber verir ki, bu barədə məlumatı TRT haber yayıb. Məlumata görə tərəflər bir müddət söhbət aparıb. Hatırladaq ki, Türkiyə Prezidenti Qətər Əmiri Şeyh Təmin bin Həməd Al-Sani'nin dəvəti ilə dünən Qətərdə keçirilən Dünya Çempionatının final oyununda Argentina və Fransa milli komandalarının oyununu izləyib. Elon Musk da oyunu canlı izləyənlər arasında olub.